Dəyərli dostlar, xoş gördük sizləri. Hər vaxtınız xeyirli olsun. Xırdalan şəhərindən salamlayıram sizi. İki otaq, üçə düzəlmə həyət evimiz satışa çıxarılıb. Demək olar ki, üç otaqdır. Bura giriş hissəsidir, kürsülü evimiz. Xırdalan şəhərində 2 və 9 saylı məktəbə, Pajarnaya yaxın olan bir ərazidə yerləşir. Gir içəri qardaş, gəl bura. Bura hol hissəsidir. Bax, bura hol hissəsidir. Ev yaşayışlı evdir. Ev yaşayışlı evdir. Evdə kombi xətti, bax kombi aparatı da var. Yəni aparatı da var. Yəni evdə qalacaq. Qalan əşyalar, mətbəx mebelidir. Bu giriş hissədə mətbəxi yığıb üçə düzəldib. Gəl qardaş bura. Bura onun zal hissəsidir, gedir. Bax bu hissə. Bu hissə zal hissəsi gedir. Əşyasız satılır. Bir dənə mətbəx mebeli kombisi qalacaq. Hamam, tualet, aksesuarı yəqin ki, bunlar toxunulmazdır. Bu hissədə, bura zal hissə, burada sanitar qoşaqdır. Bura əlavə köməkçi hissə paltar yanına qoyulub. Keçib görsən, də, keç oranı görsən. Yəni yaşayışlı evdir. Xırdalan şəhərində mərkəzə yaxın bir ərazidə yerləşir. 2 saylı 9 saylı məktəbdən aşağı küçədə yerləşir. Bura yataq otağıdır. Yataq otağıdır. Burada da uşaqlar üçün nəzərdə tutulub. Hazırda ev sahibi əşyalarını yığıb köç ərəfəsindədir. Yəni buranı satdığa qoyduq. Qiymət 3 otaqlıdır. Demək olar ki, 3 otaqlıdır. Qiymət 32.500 manata. Heç bir yerdə bu qiymətə, yəni 3 otağa düzəlmə həyət evi yox dərəcəsində. Demək olar ki, Xırdalanda burada bu dəqiqə bir otaqlar elə 30 min, 28 min qiymətindədir. Biz sizə 3 otaqlı 32.500-ə həyət evi təqdim edirik. Əgər videoya baxırsınızsa, baxdıqdan sonra bizlə əlaqə saxlayın, bizlə bu ev barədə nə sualınız varsa bizə müraciət edə bilərsiniz. Kanalımıza abunə olun, videonu bəyənin. Sağ olun, minnətdarım izlədiyiniz üçün.